Quba rayonunun Zərdabi qəsəbəsindən olan 44 günlük vətən müharibəsi şəhidi Musa Məmmədovun əkiz qardaşı və bacısı dünyaya gəlib. Doğulan oğlan uşağına torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş qəhrəman qardaşının adı verilib. Musanın əkiz bacısının adı isə Alisadır. Musa Məmmədov 2020-ci il 2 oktyabrda Murovdağ ətrafında Göranboy rayonunun Buzluq kəndi istiqamətində təmas xəttində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olub. O, vətən uğrunda Kəlbəcərin azad olunmasına görə, hərbi xidmətlərə görə medalları ilə təltif edilib. Bizicə həyat sönmüşdü Musadan sonra. Musadan sonra biz hiç yaşamaq istəmirdik. Ancaq günümüz onun məzarında, onun bulağında. Nə qədər adı ucad olsa, başımız ucad eləsə, düzdü, amma ki bir oğul itkisi ən ağır bir dərddir. Öz oğlu evin tək bir oğlu evladı olar. Çox ağır idi. Lakin tezdən Allahın bir möcüzəsi oldu. Bizə o evladları bir yox, iki verdi. Və mən buradan düşmənlərimə demək istəyirəm ki, biz bir ölüb mindirilənlərdənik. İkinci Qarabağ müharibəsindən sadəcə şəhid Musadan bizə qalan bu xatirələrdir bir şəkildə. Amma şükür ilahinin məsələtinə ki, bizə iki dənə evlad yenidən nəsib elədi. Bugünkü adın daşıdığım Musadan, onu arzu edirəm ki, Musa kimi qeyrətli, Musa kimi cəsur, Musa kimi vətənpərvər, Musa kimi vətənimizə can yandıran evlad olsun.